Salam əziz izləyicilər. İyunun 24-də Rusiyanın paytaxtı Moskvada ümumiyyətlə keçmiş Sovetlər Birliyinə daxil olan ölkələrin hərbi hissələrindən ibarət, belə demək mümkünsə, qələbə paradı keçirildi. Əslində, qələbə paradına qədər Rusiya prezidentinin ayrı-ayrı dönəmlərdə bəyanatları Sovetlər Birliyinin bərpa olunmasına doğru, əslində Sovetlər Birliyinin uğurlu bir qurum olduğuna işarə ilə bağlı idi. Gerçəkdən, Putin qələbə paradını keçirməklə və qələbə paradını keçirənə qədər verdiyi bəyanatlarla Sovetlər Birliyini bərpa etməyimi istəyir. Əgər Sovetlər Birliyi bərpa olunacaqsa, Azərbaycan olaraq bizim atacağımız addımlar nədən ibarət olmalıdır? Bax, bugünkü 24 dəqiqəmizdə məhz bu məsələlərə diqqət edəcəyik. Bugünkü verilişimizdə Azərbaycan Milli Elmlər Akademiyasının Fəlsəfə İnstitutunun əməkdaşı, Bütöv Azərbaycan Hərəkatının sədri, araşdırmaçı alim Yasəmən Qaraqoyunlu iştirak edir. Yasəmən xanım, xoş gördük. Xoş gördük, Rüfət bəy. Təşəkkürlər, sağ olun. Yasəmən xanım, nə baş verir? Putinin aşağı-yuxarı biz son 4 ildə əgər açıqlamalarına diqqət etsək, bir Sovetlər Birliyinin bərpasına doğru bir çağırışlar var. Məsələn, 2016-cı ildə demişdi ki, seslərini dağıtmaq lazım deyildi. 2020-ci ilin aprelində yenidən, yəni bir neçə ay öncə, seslərinin bərpası kimi fikirlərdən qorxmaq lazım deyil. Birlik hamının xeyrinədir və bu qaçılmazdır. 2020-ci ilin iyununda, bir neçə gün bundan öncə isə respublikalar seslərini tərk edərkən Rus xalqından hədiyyələr, torpaqlar aparmamalı və çıxdığı ilə getməli idilər. Putin nə demək istəyir sizcə? Putin imperiya təfəkkürlü bir prezidentdir, bir liderdir. Təkcə bu bəyanatları Putin vermirdi, həm də Jirinovski də verirdi və ümumiyyətlə Rusiya strateqlərinin, analitiklərinin bir çox müsahibələrində də biz bunun simptomlarını görürdük. Gəlin eserinin dağılmasından sonra Rusiyanın qurduğu qurumlara baxaq. Əslində, Rusiya həmişə çalışırdı ki, SSR-nin çöküşündən sonra SSR-dən qopub ayrılan respublikaları öz orbitində saxlaya bilsin. Onun üçün Müstəqil Dövlətlər Birliyi, MDB qurdu, sonra Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı qurdu. Onunla bərabər Avrasiyaçılıq adlı bir strateji, nəzəri konsepsiyada formalaşdırıb və bu yönümdə də Türkiyə ilə, müxtəlif Türk ölkələri ilə, ümumiyyətlə Rusiya ilə keçmişdə bağda olan dövlətlərlə Duginin davamlı səfərləri var və Duginin çox ciddi təbliğatı var. Yəni, tutaq ki, Müstəqil Dövlətlər Birliyi olmasa, Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı olmasa, heç olmasa Avrasiyaçılıqda bu dövlətlərin birləşdirilməsi ideyası gündəmdədir. Avrasiyaçılıq biraz Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatından daha yumşaq bir projedir. Yəni, Avrasiyaçılıqda belə deyək, bölgədə türklərlə rusların konfederativ, bərabər əsaslı birliyindən söhbət gedir. Əlbəttə, Rusiya mərkəzli və Rus mərkəzli bir Avrasiya, amma nisbətən yumşaq. Yəni, tutaq ki, türkləri Rusiyanın içinə qatmaq yox, amma türklərlə hesablaşmaq, türk gücü ilə hesablaşmaq. Müstəqil Dövlətlər Birliyi, Kollektiv Müqaviləsi Təşkilatı Müstəqil Dövlətlər Birliyinin davamıdır, kəmiyyətcədir, keyfiyyətcədir. Heç bir şey dəyişməyib. Təşkilatlar formadır, məzmundur. Amma işin mahiyyətində nə durur? Rusiyanın yenidən keçmiş SSR məkanında güclənməsi və müstəqil respublikaları Rusiyaya birləşdirmək. Onsuz da Rusiya, üzr istəyirəm, onsuz da Rusiya SSR-dən qopan respublikalara qarşı davamlı olaraq təzyiq və işğal siyasətini həyata keçirib. Baxın, Ukraynada Kırımı rəsmi şəkildə hərbi güclə işğal elədi və Rusiyaya birləşdirdi. Gürcüstanda Asetiya və Abxaziyanı Rusiyaya birləşdirib. Hamımız bilirik ki, Qarabağı Ermənistan adı altında Rusiya işğal edib və ermənilərə Rusiya verib. Yəni, Rusiya heç Qafqazdan getməyib ki, Rus orduları Qarabağda yerləşib, Cənubi Qafqazda yerləşib, Asetiyada, Abxaziyada yerləşib. Bütün bunlar da Rusiyanın Rusiyadan qopan müstəqil dövlətlərə təzyiq vasitəsilə hərbi, siyasi, iqtisadi, kültürəl dil vasitəsilə, təzyiq vasitəsilə bu respublikaları tam müstəqil olmağa qoymamaq, Rusiya periferiyasına çevirmək, Rusiya orbitində tutmaq və gələcəkdə əlinə imkan düşən kimi bu respublikaları yenidən SSR-də olduğu kimi Rusiya içində birləşdirmək. Yəni, Rusiyanın siyasəti dəyişməyib. Qeyd edim ki, Rusiya
Qızıl Orda devletinin varisidir. Bugün Rusya, hər kəs bilir, dünya da bilir, 22 federasiya subyektindən təşkil olunmuşdur. 22 federasiya subyektinin 21-i Rus deyil, Türk və müsəlman cümhuriyyətləridir. Yalnız Moskva və Moskva ətrafı oblast, qədim Kiyev, tarixçilər özləri də bunu təsdiq edirlər. Kiyev və Moskva knyazlığının davamıdır. Məhəmməd Əmin Rəsulzadənin bir fikri var. Deyir ki, Rusiyanın etnografik hüdudları Moskva və ətrafı olan bölgələr əhatə edir. Rusiya öz etnografik hüdudlarına çəkilməlidir. İndi Rusiya əgər SSR-nin bərpa edilməsi məsələsini qoyursa, siz bilirsiniz, mənim bir məqaləm var idi. Rusiyanı zərərsizləşdirmək üçün nə etməli? Rusiyanın iki yolu var. Ya Rusiya özü parçalanacaq, 22 federasiya subyekti var və bu subyektlər türk və müsəlmandır. Pravoslav deyil, slavyan deyil, rus deyil, xristiyan deyil. Bir daha vurğuluyuram, Rusiyanın içərisində sivilizasiya çatı var. Huntington ona fay sərhədləri deyirdi, yəni qırılma. Rusiyada xristiyan, pravoslav, ortodoks, Rus və slavyanlar var, bir də türk və müsəlman sivilizasiyalar var. İki sivilizasiya. Çox geniş mövzudur. Bəli, ona girməyək, amma Rusiya SSR-ni bərpa etmək istəyir. Putinin bu yaxınlarda bu yönümdə konstitusiya təklifləri oldu. 93-cü ildə qəbul olmuş konstitusiya 7 əlavə təklif etdi. Bu təkliflərə mən bir göz gəzdirdim. Üç əsas məqam mənim diqqətimi cəlb elədi. Birincisi, Rusiya ərazisində beynəlxalq hüquq tanınmayacaq. Bu Rusiyanın yeni işğal siyasətlərində beynəlxalq hüquqla hesablaşmayacağını iddia edən bir təklifdir və ciddi bir sənəddir. Biz bu məsələyə çox diqqət etməliyik. Yəni, beynəlxalq hüquqda sərhədlərin toxunulmazlığı, xalqların öz müqəddəratını təyin etmək, bütün bunlar... Yəni anyeksiyaya açıq-açıq şərait yaradan. Bəli, o təklifi ilə bunlar ortadan qalxır. Birinci, Rusiya beynəlxalq hüququ tanımayacaq. İkinci, Rusiya dövlət strukturları arasında mərkəzləşmiş və çevik bir aparat formalaşdırmaq, çox çevik bir idarə etmə formalaşdırmaq, bu da Rusiyanın gələcəkdə ətraf bölgələrə qarşı işğal siyasətini asanlaşdırmaq. Üçüncüsü də Rusiyada demografik səviyyəni yüksəltmək. Bilirsiniz, Rusiyanın indi əhalisi 147 milyondur. Amma Putin qeyd edir ki, əgər Rusiyanın gələcəkdə güclü dövlət kimi qalmasını istəyiriksə, Rusiyada demografik səviyyəni yüksəltməliyik. Baxın, Putinin... Yalnız Rusiya ailəsindən söhbət gedir. Rusiya, bugünkü Rusiya Federasiyasından. Putinin sosial-iqtisadi islahat və siyasətlə bağlı təklifləri oldu. Bir uşaqlı ailəyə 445 manat Rus rublu, iki uşaqlı ailəyə 616 manat Rus rublu təqdim etmək və Rusiyada ailəni qorumaq və ailələrdə övlad sayını çoxaltmaqla Rusiyada demografik yüksəlişə nail olmaq. Bütün bunlar nəyi göstərir? Rusiya yeni SSR-nin bərpa edilməsi yönümündə yeni siyasət artıq elan edib. Bu siyasət hərbi işğal siyasəti ilə də həyata keçirilə bilər. Necə ki, Ukraynada yaşandı, Gürcüstanda yaşandı, elə Azərbaycanda, Qafqazda yaşandı. Aşağı yuxarı Moldova'da da yaşanıb. Yasəmin xanım, təbii ki, biz indi Azərbaycan haqqında danışmalıyıq. Çünki belə bir konfigurasiya yaranırsa, təbii ki, orada Şanxay Əməkdaşlıq Təşkilatı da var, orada Çin'in rolu necə olacaq, bu daha geniş mövzudur. Növbəti verilişlərimizdə ona da toxunaraq. Amma bugün bizi maraqlandıran ölkəmiz Azərbaycandır. Rusiyanın aşağı yuxarı Azərbaycana təsir imkanlarını bilirik. Bəli. Qarabağ faktoru var. Milyonlarla Azərbaycan vətəndaşı, soydaşlarımız Rusiyanın... 2 milyon. 2 milyondan artıq da deyirlər. Ki, orada bir tikə çörək dalıcan gedib. Azərbaycanda etnik separatçılara zaman-zaman separatizmi Rusiya qızışdırıb. Yeri gəlmişkən, bir neçə gün öncə, 22 iyunda da Dərbəndin işğal edilməsinin biz 216-cı il dönümünü yaşadıq. Biz Rusiya ilə bizim yerimizdə, mövqeyimizdə zaman-zaman aydın olub. Sabah Putinin bu dediyi, belə deyək, strateqlər və yaxud da eyni zamanda politologlar bu məsələyə bir Putinin növbəti avanturası kimi də dəyərləndirirlər. Bax, bu reallaşacağı təqdirdə, hər sənsə ki, mən bunun reallaşacağına çox inanmıram. Çünki Rusiyanın özü post-pandemiya dönəmində ağır problemlərlə özləşə bilər. Amma hər halda bizim Azərbaycan olaraq bu addımların müqabilində, Putinin bu
yeni Böyük Pyotr ənənəsini davam etdirmək uğrundakı çabaların müqabilində Azərbaycan olaraq biz hansı addımlar atmalıyıq? Bizim üçün çox maraqlı budur. Bəli, bayaq mən qeyd etdim ki, Rusiyanın əhalisi 147 milyondur, Azərbaycanın əhalisi cəmi 10 milyondur. Təbii ki, bu yönümdə biz Rusiya ilə savaş da apara bilmərik və mübarizə də apara bilmərik. Amma Rusiyanın növbəti SSR-nin bərpa edilməz siyasətində növbəti təzyiqlərindən və işğallarından qorunma siyasəti izləyə bilərik. O siyasət nədən ibarətdir? Mən demək olar ki, çox ciddi şəkildə Türkiyə və Azərbaycanın konfederativ birliyi ideyasını irəli sürürəm. Rusiyanın qarşısında Əgər Azərbaycan öz müstəqil dövlətçiliyini qorumaq istəyirsə, öz torpaqlarını, heç olmasa əlimizdə qalan torpaqları qorumaq istəyirsə, bizim bir daha Rusiya işğallarına məruz qalmamağımızdan bizi sığortalayacaq yeganə addım Türkiyə ilə Azərbaycanın konfederativ birliyə getməsidir. Zaman zaman bu ideyalar olub. Bu ideya olub. 100 il öncə də olub. 100 il öncə də olub. Baxın, Nuru Paşa, Qafqaz İslam Ordusu Azərbaycana gələrkən, Həmin ordunun hərbi müşavir Əhməd Ağaoğlu idi. Əhməd Ağaoğlu o zaman da Azərbaycan Cumhuriyyətinin qurucularına belə təklif etmişdi ki, Azərbaycan Osmanlıya birləşdirilsin. Təbii ki, Azərbaycanın qurucuları da bundan imtina etmişdi. Amma o dönəmdə bir ilhaqçılar da var idi. İlhaqçılar da var idi. Amma o dönəmdən bu günə gəldikdə, Biz görürük ki, o dönəmdə o addımı atsaydıq, bizim sərhədlərimiz yenə də 114 min kvadrat kilometr bir coğrafi olacaqdı, Ermənistan dövləti qurulmayacaqdı, Qarabağ işğal olunmayacaqdı, Azərbaycan torpaqları Ermənistana peşkəş edilməyəcəkdi və burada böyük soyqırım həyata keçməyəcəkdi və Türkiyə ilə Azərbaycan arasında tampon bir bölgə formalaşmayacaqdır. Dövlətin suveren hüquqları necə? Amma konfederativ birlik elə bir birlikdir ki, orada dövlətin suveren hüquqları qorunur. İlhaq başqa bir şeydir, yəni birləşmək. Yox, söhbət konfederasiyadan gəlir. Bəli, amma iki müstəqil dövlətin bərabər hüquqlarla, bərabər əsaslarla konfederativ birliyi başqa bir addımdır. Və əgər biz o konfederativ birliyə getsəydik, nələr baş verəcəkdir? Ermənistan adlı bir dövləti olmayacaqdır. Və bugünkündən çox-çox güclü torpaqlarımızda, millətimizdə güclü olacaqdır. Və həm Türkiyə güclü olacaqdır, həm Azərbaycan. Baxın, Türkiyənin bugün əhalisi 80 milyondur. Azərbaycanın 84 milyondur. Güneyli, quzeyli. İrandakı türkçülüklər, quzeydəki türkçülüyü toplasaq 50 milyondur. Siz təsəvvür edin, 80 milyonluq güclə, 50 milyonluq güc bir yerdə 130-135 milyon çox ciddi bir güc təşkil edir. Və əgər Türkiyə ilə Azərbaycan arasında konfederasiya olarsa, Türkiyə nəinki Ağdənizdə, Qaradənizdə, həm də Xəzər dənizində güclü olacaq. Biraz real baxaq buna, Yasəmən xanım. Bax, 1918-ci ildəki beynəlxalq şərtlər bambaşqa idi. Hətta ərazimizin belə Türkiyə ilə, məsələn, Azərbaycanın bugün Naxçıvanla sərhədi yox. Bütün bunlar 1918-ci ildə Paris sülh müqaviləsindən sonraki prosesdir. Doğru. Artıq Zəngəzur. İndi nə etməliyik? Bax, indi konfederasiya... İndi deyirik, bizi konfederasiya sürükləyən hansı amillər var? Birinci Rusiya amili, SSR-nin bərpası və yaxud da Rusiyanın Azərbaycanı işğal etməsinə cəhd göstərməsi. Düzdürmü? İkinci bir amil var, Qarabağ məsələsi. Baxın, mən düşünürəm ki, Ermənistanın Qarabağda güclənməsi və ikinci Artsaq adlı qondarma erməni devlətinin qurulması yönündə çox ciddi proses gedir. Türkiyə orduları konfederativ şəkildə birləşəcəksə, Türkiyə ilə Azərbaycanın ermənilərə qarşı vahid hərbi strateji bloku və doktrini qurulacaq. Türkiyə orduları o zaman rahatca Qarabağa gələ biləcək və biz birləşərək, Qarabağı erməni terrorizmindən təmizləyə biləcək. Bu da bir məsələdir. Qarabağ məsələsi bizi Türkiyə ilə konfederativ birliyə sövq edir. Bundan başqa Rusiya ilə Ermənistan hərbi strateji, bilirsiniz, müttəfiqdir və Rusiyanın 102-ci belə deyək, hərbi bazası bugün Ermənistanda yerləşir. Azərbaycanda Türkiyənin niyə hərbi bazası yerləşməsin? Niyə Rusiya, Ermənistan hərbi blokuna qarşı Türkiyə-Azərbaycan bloku formalaşmasın? Ya, bu hərbi əməkdaşlıq şəraitində də ola bilər, yəni strateji əməkdaşlıq şəraitində. Konfederativ birliyə getməsək, heç olmasa bunu edək. Amma mən ilk öncə konfederativ birliyin tərəfindəyim. Biz deyirik konfederasiya. Konfederasiyada önəmli şərtlərdən biri də dövlətin quru sərhədlərini bir-birini tamamlamasıdır. Yəni, bugün Azərbaycan Naxçıvana çıxa bilmir, Türkiyə ilə də yalnız Naxçıvanın quru sərhədi var, eləmi? Bax, bu problemdir gerçəkdən.
Bax, bu problemin çözümü necə həll olunacaq? Bu, əgər konfederativ birlikdə birləşiriksə, təbii ki, Naxçıvan da bizim bir tərkib hissəmizdir. O konfederativ birlikdə Naxçıvan da iştirak edir və bir Türkiyə ilə Azərbaycan quru sərhədləri bərpa olunur. Bu bir. İkincisi, axı İran təhlükəsi də var. Baxın, İran Araz üzərində 5 körpü tikib, əslində Azərbaycanın o Cəbrayıl bölgəsini öz ərazilərinə birləşdirib. Düzdür. Eyni zamanda Qarabağla İran arasında bir əməkdaşlıq var. Bir iqtisadi Separatçılar oradan yardım edir. Eyni zamanda İran Quzey ilə Güney Azərbaycan arasında bir Kürt zolağı qurur. Bugün Güney Azərbaycandan çox həyəcanlı belə deyək, səslər gəlməkdədir. Muğan, Culfa, Xoy, Makub bölgələrində artıq Kürt zolağı yerləşdirilir, formalaşdırılır. İran Kürtləri ora köçürür. Eyni zamanda Urmu bölgəsində də, Qərbi Azərbaycanda da bir Kürt regionu formalaşdırır İran. Bütün bunların qarşısını almaq, təbii olaraq Türkiyə ilə Azərbaycan arasında konfederativ birlik yaranırsa, bu İrandakı türklüyü də etkiləyir. Mövcud Azərbaycan və Türkiyə siyasi sistemləri nəzərə alsaq, elə hakimiyyətdəki siyasi qüvvələri nəzərə alsaq, açıq danışaq, bu konfederasiyanın bir yaranması, bir motiv olmalıdır. Məsələn, Azərbaycan, tutaq ki, Geri şeydən, milli düşüncəli. Motivlər çoxdur, Fəthi. Mən onu demək istəyirəm. Motivlər çoxdur. Hansı motiv olabilir? Erməni məsələsi. Ermənilərə qarşı biz birlikdə mübarizə aparmalıyıq. Rusiyanın yeni işğal təhdidləri. Eyni zamanda İranla məsələ çözülməlidir. İranla məsələ, İrandakı türkülük. Mövcud iqtidarlarla mümkündür mü sizcə? Mövcud iqtidarlarla mümkündür. Aha. Çünki Rusiyanın təhdidi və işğal siyasətləri gücləndiyi təqdirdə və Azərbaycan da Qarabağı tək başına azad etmədiyi bir təqdirdə İlham Əliyevlə Ərdoğan bunu çox rahatça edə bilər. Çünki İlham Əliyevin prezident kimi, Ali Başkomanda kimi vəzifə borcudur ki, Azərbaycanın müstəqilliyini qoruya bilsin, Azərbaycanın indiki dövlətini, Rusiyanın yenidən işğal etməsi şansını aradan qaldırsın və Qarabağı işğaldan azad etsin. Məncə edə bilər. Bir də biz Azərbaycan Başqa reallarını... bir faktor da var. Mən o faktoru qeyd etmək istəyirəm ki, bugün Azərbaycan reallığında 5-ci kolon deyilən bir ifadə var. Aşağı-yuxarı ölkə prezidenti bunu müxalifədə deyir. Amma bu ölkədə 5-ci kolonun kim olduğuna millət çox gözəl bilir. Bax, o 5-ci kolon ki deyirik. Bəli. O 5-ci kolon imkan verərmi bu ideya reallaşsın? Bax, buna da mən istəyərdim sizə. O 5-ci kolon təbii ki imkan verməyəcək. Amma 5-ci kolon Azərbaycan xalqından güclüdürmü? Azərbaycan prezidentindən güclüdürmü? Əgər Azərbaycan xalqı ilə Azərbaycan prezidenti birləşsə, o 5-ci kolonu zərərsizləşdirə bilməz. Birləşə bilərmi? Əgər prezidentdən xalqa doğru ciddi addımlar atılsa, çox ciddi islahatlar olsa, xalqla prezident birləşə bilsə, bəli, bu birlik mümkündür. Amma biz son may ayındakı prezidentin çıxışında da, Novruz bayramındakı çıxışında da müxalifətə qarşı və eyni zamanda Cumhuriyyət quruculuğumuza qarşı çox ciddi ittihamları eşitdik. Belə bir şəraitdə birlik mümkündür mü sizcə? Hələ ki, prezidentin o çıxışları bu birliyi və bu bütün dialog ortamlarını ortadan qaldırıb. Mən həmişə çıxışlarımda deyirəm, ölkədə dövlətlə xalq arasında, prezidentlə cəmiyyət arasında dərin uçurumlar yaranıb. Və bu uçurumların yaranmasında da məsuliyyət birbaşa prezidentin öz üzərinə düşür. Çünki prezident zaman-zaman çıxışlarında xalqdan necə ayrı olduğunu hiss etdirir və xalqın nə istədiyini də dərk etmir. Amma mən ümid edirəm, arzuluyuram, bilirsiniz, Azərbaycana qarşı ciddi təhdidlərin qarşısında prezident ya istifa verib getməlidir, xalq öz taleyini özü müəyyənləşdirməlidir. Bir də, ya da xalqla bir olmalıdır prezident. Başqa seçim varmı? Dediyinizlə səsləşən bir başqa argumentdə ya faktorda deyə bilərik. Türkiyənin son pandemiya ilə mübarizə dönəmində atdığı addımlarla Azərbaycandakı pandemiya ilə mübarizədə atılan uğursuz addımlara müqayisə eləyəndə, hətta Səhiyyə sahəsində insanlara münasibət baxımından belə Türkiyə təcrübəsi daha effektiv. Türkiyə demokratik bir ölkədir. Sosial, iqtisadi, siyasət, demokratiya, əhalinin yaşam standartı, əhalinin rifah halı, təhsil, elm Azərbaycandan qat-qat üstündür. Azərbaycan Türkiyə ilə konfederativ birliyə gedəndə Azərbaycanda da həmin o Türkiyənin bugünkü durumu
sosial-iqtisadi vəziyyəti, həyat standartları, rifah halı, demokratik düzən, azad məhkəmə, azad parlamentarizm, Azərbaycan da o cəmiyyətə inteqrasiya olunursa, bunlar Azərbaycanda da bərqərar olacaq. Və bunlar Azərbaycanda indiyə kimi bərqərar olmamasının məsuliyyətinin birisi Prezident İlham Əliyevin üzərindədirsə, amma ikincisi də Rusiya təhdidləri də buna mani olan faktordur. Sürekli olaraq Azərbaycan Rusiya təhdidləri altında yerləşir. Mən istəyirəm, üçüncü məsələni qeyd edim. Baxın, cəmi iki dəqiqəmiz qalıb. İki dəqiqəmizdə Türkiyə ilə Azərbaycan Konfederativ Birliyini əsaslandıran üçüncü bir faktor demək istəyirəm. Siz bilirsiniz ki, Türkiyə bugün Ağdənizdə möhkəmlənmək uğrunda ciddi bir mübarizə aparır. Suriyada, Liviyada, Türkiyə Ağdənizdə Türk gücünü, Türkiyə devletinin gücünü və özünün iqtisadi təhlükəsizliyini təmin etmək istəyir. Amma Türkiyənin Xəzərə yönəliş siyasəti də olmalıdır. Baxın, bugün bilirsiniz, Azərbaycana Xəzərdən, İran və Rusiyadan həmişə hərbi təhlükə var. Azərbaycan Xəzər tərəfindən qorunmur əslində. Stepan Razin dönəmindən biz Xəzərdən çıxmışız. Bəli, əgər Azərbaycan Xəzər tərəfdən təhlükə gözləmək istəmirsə, Türkiyə ilə Konfederativ Birliyə gedəndə Türkiyə hərbi donanması Xəzərə də girə biləcək. Bir, Xəzər İran və Rusiyanın belə deyək, hərbi gücü və təsir gücü zəiflədiləcək. İki, üç, Xəzər vasitəsilə Türkiyə, Azərbaycan və Mərkəzi Asiya arasında dəniz vasitəsilə bir körpü və bir bağ qurulacaq. Türkiyə Ağdənizdə güclü olmaq istəyirsə, Xəzərdə də güclü olmalıdır. Xəzərdə isə yalnız Azərbaycan vasitəsilə güclü ola bilər. Çox doğru. Və son sözüm. Siz verilişin başında Şanxay işbirliyi təşkilatına misal çəkdiniz. Şanxay birliyi Rusiya, Çin və İran arasında qurulmuş bir birlikdir. Zaman-zaman bu birlik Avroatlantik məkana alternativ, Avroatlantik bloka alternativ bir qurumdur. Amma Türkiyə-Azərbaycan Konfederativ Birliyi qurulursa və onun arxasından Türkiyə-Azərbaycan-Pakistan hərbi, siyasi, strateji, əməkdaşlığı qurulursa, Şanxay birliyi coğrafiyasında Şanxay birliyinə qarşı da alternativ Türkiyə-Azərbaycan-Pakistan birliyi qurulur. Siz coğrafiyamızı bir təsəvvür edin. Çin, Çinin yanında Pakistan, Pakistandan sonra İran, İrandan sonra Türkiyə və Azərbaycan və Rusiya. Baxın, əgər Türkiyə və Azərbaycan gerçəkdən güclü olmaq istəyirsə, Şanxay blokunu parçalayacaq və yaxud da o blokun arealını bölə biləcək üçüncü bir güc kimi Türkiyə, Azərbaycan və Pakistan konfederativ birliyi və yaxud da hərbi siyasi blok qurulur. Bu blokun da Ermənistana, istər Avroatlantik məkanın, istərsə də Rusiyanın Ermənistanı dəstəkləmə siyasətinə qarşı alternativ bir blokdur və Ermənistanın blokadasını dünya ictimaiyyətində yarılmasında çox ciddi rol oynaya bilər. Azərbaycandan nə tələb olunur? Azərbaycandan fəal xarici siyasət, milli yönümlü xarici siyasət, fəal özünü müdafiə siyasəti. Azərbaycandan Rusiyanın təsir orbitindən qopmaq, rus dilindən və rus kültüründən qopmaq. Onsuz da biz Azərbaycan bir türk dövlətidir. İki türk dövləti, vahid mədəniyyət arealı, vahid dil arealı, vahid təhsil arealı, vahid iqtisadi areal qurulursa və 130 milyonluq bir güc əmələ gəlirsə, İran coğrafiyasına hökm edilirsə, Türkistana çıxış yaranırsa, bunun nəyi pisdir? Çox gözəl. Hər halda biz, Yasəmən xanım, bu məsələnin ideya tərəflərini bu gün biz bugün tezisləri danışdıq və bir şeydən tarix də göstərib ki, Türkiyə ilə bizi bağlayan, dünyada heç bir iki ölkə bəlkə də bizim qədər yaxın ola bilməz. Bəlkə də Rumıniya ilə Moldovanı misal göstərmək olar. İki Almaniya vaxtı ilə onlar da birləşdilər. Hər halda bu məsələlərin tezislərini danışdıq və düşünürəm ki, üzərində dayanmaq olar. Çünki Azərbaycanın, mən düşünürəm ki, yaxınlaşan illərdə daha ciddi sınaqlar gözləyir. Bu sınaqlardan çıxış yollarını da alimlərimiz araşdırırlar, axtarırlar və sizə təqdim edirlər. Təşəkkürlər Yasəmən xanım. Çox təşəkkür edirəm. Əziz izləyicilər, bugünkü verilişimizin qonağı Kitab Azərbaycan Hərəkatının sədri, araşdırmaçı alim Yasəmən Qaraqoyunlu idi.